Hər birinizi salamlayıram. Bu gün biz sizinlə Şah Abbasın islahatlarından, eyni zamanda 17-ci əsrin birinci yarısında Səfəvi Osmanlı müharibələrindən danışacağıq. Deyir ki, Şah Abbas hakimiyyətə gələn ərəfədə ölkənin vəziyyəti pis idi. Yəni həm siyasi iqtisadi vəziyyəti pis idi, həm də ki demək olar ki, torpaqların böyük hissəsini itirmişdi. Şeybanilər orada Xorasanı ələ keçirmişdi. Azərbaycanın da böyük hissəsi Osmanlıların əlində idi. Ona görə də gələndən sonra müəyyən islahatlara başlayır. Məsələn, deyir ki, Şah Abbas gəlinə qədər Səfəvi ordusunun döyüş qabiliyyəti zəif idi. Niyə? Çünki daimi nizami ordu yox idi. Məsələn, bu tayfalar arasında çəkişmələr var idi. Odlu silahdan o qədər də geniş istifadə olunmurdu. Yəni vəziyyət o qədər ürəkaçan deyil idi. Ona görə də islahatlar keçirməyə başlayır. Məsələn, islahatlar keçirəndə deyirik hərbidir, inzibatidir, idarə etmədir, vergidir. Bu kimi sahələrdə islahatlar keçirir. Yaxşı, Şah Abbasın islahatlar keçirməkdə məqsədi nə idi? Deyir ki, məsələn, itirilmiş əraziləri geri qaytarmaq istəyirdi. Osmanlılar da, eyni zamanda Şeybanilər də onları məğlubiyyətə uğratmaq istəyirdi. Məsələn, Səfəvi ordusunun əvvəlki qüdrətini qaytarmaq istəyirdi. Mərkəzi hakimiyyəti möhkəmləndirmək istəyir. Yəni bu məqsədlə islahatlar keçirir. Məsələn, biz danışaq Şah Abbasın hərbi islahatı haqqında. Məsələn, nətər idi orada? O irsilik prinsipi idi də, ata ordu başçısı idisə, onun oğlu da ordu başçısı olurdu. Amma belə olurdu ki, güclü bir sərkərdənin əfəl oğlu olurdu. Yəni atasının uğrunu davam elətdirə bilmirdi. Amma atası ordu başçısıdır, bu da ordu başçısı olurdu. Onu ləğv elədi. Yəni deyirik ki, tayfa arası çəkişmələrə son qoymaq məqsədilə irsilik prinsipi ləğv olundu. Kim ki yaxşı şücaət göstərirdi, şahın rəğbətini qazanırdı, nə idi? Bax o tayfa başçısı vəzifəsinə onlar təyin olunurdu. Eyni zamanda deyir ki, tayfa müxtəlifliyi prinsipi əsasında təşkil edirdi ordunu. Yəni hər bir tayfa gətirib ordu qurmurdu. Hər tayfadan bir nəfər götürüb ordu qurulurdu. Və eyni zamanda dedi ki, Qızılbaşlar da həddindən artıq həmin vaxtı artırmışdı da, belə deyək, qudurmuşdu. Dedi ki, tək başına silah saxlamaq qadağandır sizə. Yəni ancaq döyüş zamanı silah götürə bilərsiniz. Başqa vaxtlarda çünki bir o birisini öldürürdü, onu gedib incidirdi. O şeylərin qarşısını almaqdan ötürü tək başına silah saxlamağı qadağan edir bunları. Yaxşı, yazmışıq ki, bunu dedik, hərbi islahatın nəticəsi. Yəni Şah Abbasın apardığı bu hərbi islahatın nəticəsi nə oldu? Səfəvi ordusu yenidən quruldu və eyni zamanda odlu silaha malik olan daimi nizami ordu yarandı. Deməli, Şah Abbasa qədər Səfəvilərdə daimi nizami ordu olmuyordu. Ordusu da ümumiyyətcə deyək ki, iki hissədən ibarət idi. Biri ənənəvi ordu idi, o həmişəki ordu, süvari qoşun, Qızılbaşlardan ibarət. Məsələn, tayfalardan toplanan ənənəvi qoşunu idi. Bir də var idi ki, Şah Abbasın özünün yaratdığı qoşun, daimi nizami qoşun, qulamlar, tüfəkçilər, topçular. Məsələn, süvari qoşun kim idi? Tayfalarda deyir ki, ümumiyyətcə Səfəvi ordusunun əsasını təşkil edirdi. Qızılbaşlardan təşkil olurdu. Yəni elə bir ki, müharibə zamanı deyirdilər ki, tayfalar ordularınızı yığın, gəlin, gedəyin döyüşməyə. Amma o birlər, o qulamlar, tüfəkçilər, topçular, onlar daimi nizami ordu idi. Qulamlar kim idi? Bəli, bildiyimiz bu Osmanlıda danışdığı Yeniçərilər, piyada qoşun. O Yeniçəri nümunəsində qurulmuş bir ordu idi. Deyək ki, Şah ordusunun əsas zərbə gücü elə bax bu qulamlar idi. Gedirlər az yaşında uşaqları götürürdülər, qeyri-müsəlmanlardan ibarət. Məsələn, Qafqazlılar idi, amma qeyri-müsəlman idi də. Onlar yığılırdı, onlara xüsusi təlimlər keçirilirdi və piyada ordu yaradılırdı. Eyni zamanda tüfəkçilər var idi. Tüfəkçilər də deyirik ki, kasıbların uşaqları idi. Yəni çox olmurdu, say 12 min nəfər olurdu, piyada qoşunu idi. Elə bir kasıb ailələrin uşaqlarını götürüb onlara xüsusi təlimlər keçirirdilər. Bir də var ki, topçular, bəli, deyirik nə var idi? 500 səhra topu var idi Səfəvi ordusunda. Xüsusi topxana və topçular dəstələri yaradılmışdı. Həmin Şah Abbasın hərbi islahatları nəticəsində. Eyni zamanda Şah Abbasın biz inzibati islahatından danışmalıyıq ki, deyirik ki, 1593-cü ildə neynədir? Vahid Azərbaycan bəylərbəyliyi yaratdı. Yəni Azərbaycanın dövlətçiliyini qorumaq məqsədi ilə. Mərkəzi hara oldu? Ərdəbil. Ərdəbildə birlikdə deyə bax bu ərazidir, işarəliyir. Mərkəzdə Ərdəbil oldu. İlk başçısı kim olur həmin o Vahid Azərbaycan bəylərbəyliyinin? Zülfüqar bəy Qaramanlı deyirik ki, Azərbaycan bəylərbəyliyinin ilk bəylərbəyi təyin olunmuşdu. Haralar daxil idi ora? O əlimizdə saxladığımız torpaqlar var idi bizim. Zəncan, Xalxal, Qaracadağ, Ərdəbil, Lənkəran, Qəzvin. Bax bu ərazilər işarəliyirik. Baba bu əraziləri əlimizdə qalmışdı. Qalan hamısı Osmanlıların əlində idi.
Həmin ərazilərdən ibarət, bəli, vahid Azərbaycan bəyləri bəri yaratmışdı. Hətta onların nəyi var idi? Deyirik ki, özünün xüsusi qoşun dəstəsi var idi. Bundan başqa 1598-ci ildə paytaxtı dəyişdi. Paytaxt hara idi? Qəzvin. Bura. Hara köçürdü? Daha daxil, yəni içərilərə doğru aparır. İsfahana köçürdü. Hətta deyir ki, İran elementlərinin güclənməsinə şərait yaratdı bu. Çünki İsfahan farsların şəhəri idi. Amma nə olur? Deyir ki, Qəzvinlilərdir. Bax, burada qalan o qızılbaşlar narazı olurlar ki, niyə paytaxtı bizim içərimizdən çıxarıb aparıb farsların içərisində qurursunuz? Ona görə də hətta Şah Abbas deyir ki, Abbasabad adlı xüsusi məhəllə yaradır həmin o İsfahan içərisində. Bugünkü gündə var Abbasabad məhəlləsi. Və Qəzvində narazı qalan əhalini ora köçürür, türkləri ora köçürür. Bundan başqa deyir ki, özbəklərin hücumlarından qorunmaq üçün nədir? Afşar tayfaları vardı döyüşdən. Onlar da Xorasanla sərhəddə göndərmişdir. Şah Abbasın yazmışıq bura iqtisadiyyatı gücləndirməkdən ötürü keçirdiyi islahatlar. Nədir? Bəzi vergiləri azaltdı, bəzilərini deyir ki, tamamilə ləğv elədi. Eyni zamanda vergi sahəsində olan özbaşınarıqları aradan qaldırdı. Xəzinənin gəlirlərinin artması üçün müəyyən addımlar atdı. Xarici ticarəti səhmana saldı. Ölkənin daxili ticarətini canlandırmaq üçün müəyyən tədbirlər gördü. Bunu da danışdıq. Yaxşı, ümumiyyətcə Şah Abbasın islahatlarının nəticəsi nə oldu? Bax, bir islahat keçirdi, hərbi islahat oldu, inzibati islahat olsun, eyni zamanda iqtisadi vergi islahatları. Bunların nəticəsi nə olur? Nəticəsi olur ki, deyir ki, nizami ordu yaradıldı, dövlətçi yənləri qorunub saxlanılmasına şərait yarandı, eyni zamanda Səfəvi dövlətinin öz keçmiş qüdrətini bərpa etmək üçün şərait yarandı. Bir növ müsbətə doğru getdi də, yəni mənfi bir şeylər olmadı. Bəli, bura qədər kifayətdir. Gəlin bundan sonraki proseslərdən danışaq. Artıq deyil ki, islahatları keçirdi, dövləti gücləndirdi. Neynəməlidir? Bunun qarşısında xarici siyasətində 3 dənə əsas vəzifə var. Deyir ki, bax, bura yoxdur, buruca artıq deyir, bax, böyük bir ərazidir. Xorasan Şeybanilərin əlindədir. Bu ərazilər, işarə eləyirik. Bu ərazilər kimin əlindədir? Osmanlıların əlindədir. Buradan da Hörmüz, bunu da işarə elədik. Hörmüz kimin əlindədir? Hörmüz də Portuqaliyanın əlindədir. Görün də dövlət gör nə qədər hissələrə bölüb aparıblar. Yəni 3 dənə vəzifəsi dururdu ki, Xorasanı Şeybanilərdən alsın, Azərbaycan torpaqlarını Osmanlılardan alsın, Portuqaliyalılar da İran körfəzindən, Hörmüzdən qovub çıxartsın. Ona görə müəyyən addımlar atır deyirik hətta. Məsələn, nə idi? Diplomatik əlaqələr yaratmaqda ötürü Avropa ölkələrini üst tutdu. İspaniya, eyni zamanda İngiltərə, Fransa, Rusiya kimi ölkələrlə danışıqlar apardı. Hətta Şah Abbası Osmanlı ilə müharibəyə təhrik etmək üçün Avropa ölkələrdə elçilər göndərirdilər. Almaniya olsun, Rusiya olsun, İspaniya olsun. Bunlar da. Hətta biz nə dedik? Dedik İspaniya kralı vəd vermişdi ki, narahat olma, 2-ci Filip. Bu Portuqaliyalıları Hörmüzdən çıxarmağa mən sənə kömək eləyəcəm. Düzdür ki, sonradan kömək eləmir, amma deyir. Sonradan biz birlikdə kim kömək eləyəcək? İngiltərə kömək vasitəsilə çıxarılır. İlk addımı nə oldu? Yazmışıq ilk addım 1599-cu il. Bəli, ilk addımı Şeybaniləri məğlub etmək olur. Xorasan vilayətini geri qaytarır. Kimlərdən? Həmin Şeybanilərdən. Ondan sonra başlayır 1603-cü ildə Səfəvi Osmanlı müharibəsinin yeni mərhələsi. 2-ci İstanbul sülhü ilə bitəcək, onun haqqında danışacağıq. Bəli, 1603-cü ilin oktyabrın 21-də nə baş verdi? Təbrizi azad elədi. Hətta biz deyirik ki, sentyabr ayında Təbrizdə üsyan baş vermişdi Səfəvilərə qarşı, Cəlalilərin dəstəyinə. Cəlalilər də orada iştirak edir. Nə baş verdi? 1603-cü ilin oktyabrın 21-də Təbrizin Osmanlılardan azad olunması deyirik ki, Cənubi Azərbaycan taleyi həll olundu. Çünki əsas proses Təbrizdə idi də. Təbrizin deməli azad olunması ilə bütün Cənubi Azərbaycan taleyi həll olundu. Sonra hansı artıq buranı azad edib, deməli Cənubi Azərbaycan getdi, azad olundu. Ondan sonra nə gəlməlidir? Şimal. Şimalda hansı istiqamətə gedəcək? Naxçıvan istiqamətində. 1603-cü ilin payızında. Deyirik Culfa ilə Naxçıvan hətta döyüşsüz azad olundu. Hətta biz nə deyirik? Deyirik ki, Ordubad yaxşı üsyan qaldırmışdı, eyni zamanda Səfəvi ordusuna yardım göstərmişdi deyə şahın əmri ilə bütün vergilərdən azad olunur Ordubad əhalisi. Hətta 1603-cü ildə Çuxur səthi, yəni İrəvan ərazisini mühasirəyə alırlar, lakin azad eləyə bilmirlər. 1604-cü ilin avqust ayında azad olunur Çuxur səth
vilayəti Osmanlıların əlindən. 1605-ci ildə nə baş verir yazmışıq? İkinci Sufyan döyüşü. Bəli, bu həlledici döyüş idi. Turan taktikasından istifadə olunur. Həmin ikinci Sufyan döyüşündə deyirik Osmanlılar ağır məğlubiyyətə uğradıldı. Ondan sonra 1605-də ağır məğlubiyyətə uğradılır, Qarsə qədər qovulur və Qarsə qədər ərazilər keçir bizim əlimizə. Ondan sonra deyirik ki, nə baş verdi? 1605-1607-ci ildə bütün Şimali Azərbaycan, yəni Qarabağ, Gəncə, Şirvan, Dərbənd, eyni zamanda Tiblis, Loru, bunlar azad olunur. Yəni Şərqi Gürcüstandır, Dağıstandır. Bunların hamısı geri qaytarılır Osmanlıların əlindən. Nə vaxt? 1605-1607-ci illərdə. Deməli 1603-dən 1607-ci ilə qədər 4 il ərzində Səfəvilər qələbə qazanır, bütün torpaqları azad edirlər. Ondan sonra bəli 100 minlik ordu ilə Səfəvilər hücuma başlayırlar. Həmin vaxtı Şah Abbas babasından qalmış məşhur yandırılmış torpaq taktikasından istifadə edir. Biz bilirik də o Təhmasib Süleyman Qanuniyə qarşı ondan tətbiq elədi. Ən güclü zamanlarında belə torpaqlarını qoruyub saxladı. Yandırılmış torpaq taktikası əsasında. Elə bir bu Osmanlıların keçəcəyi bütün şəhərlərin əhalisini də boşaldır. Mal-qarasını da daşıya bilənlər daşınır, daşına bilməyənlər də yandırılır, otlaqlar yandırılır, su quyuları doldurulur ki, həmin yerlərdə keçilməz vəziyyətə salınsın. Hətta biz deyirik ki, yazmışıq bura bax. Hara getdi bu yandırılmış torpaq? Böyük sürgün siyasət. Yəni bunu eləməkdə məqsədi hərbi strateji desə deyir ki, məsələn Osmanlıların ölkənin içərilərinə doğru irəliləməsinin qarşısını almaq idi. Və iqtisadi məqsəd də var idi böyük sürgün siyasətində. Niyə? Biz bildik ki, hardan keçir? Tarixi İpək yolu buradan gəlir, bax bu ərazidən gəlir, buradan keçib gedirdi də. Həmin İpək yolunu İranın içərilərinə doğru aparmaq istəyirdi. Hara? İsfahan, Mazandaran bu ərazilərə çəkib gətirmək istəyirdi. Deməli, yandırılmış torpaq taktikasında iki məqsədi var idi bunun. Yəni ki, bu sürgün siyasətindən gedir də söhbət. Həmin bu Naxçıvandır, Culfadır, İrəvandır. Bunların ərazisini apardı axı İranın mərkəzinə, İsfahana, Mazandarana. Məqsədi o idi ki, həm orada əhali olmasın, Osmanlılar irəliləyə bilməsin. Həm də ki, həmin bu tarixi İpək yolunun istiqamətini dəyişirdi bir növ belə desək. Bu artıq bəli, bunlara xeyri olur. Düzdür ki, Osmanlı istəyirdi ki, 1-ci İstanbul sülhünün şərtləri saxlanılsın. Ona görə məsələ biraz uzanır və nəhayətində 1612-ci ildə 2-ci İstanbul sülhü imzalanır və yaxud da biz buna Sərab sülhü deyirik. Nə idi 2-ci İstanbul sülhünün şərtləri? Heç nə, biz danışdıq, 1555-ci ildə Amasya sülhü bağlanmışdı. Azərbaycanla Şərqi Gürcüstan qalırdı Azərbaycan Səfəvilərə. Qərbi Gürcüstanda Ərəb İraqı qalırdı Osmanlılara. Həmin Amasya sülhünün şərtləri bir daha təsdiq olunur 2-ci İstanbul sülhü ilə. Amma burada əlavə bir məsələ var idi ki, istəmirdi Osmanlı Səfəvi ilə Rusiya yaxınlaşmasını. Ona görə deyir ki, mən gəlib sənin ərazindən keçib gedəcəm, Rusların titrediyi Terek qalasını dağıdacam. Sən buna mane olmayacaqsan. Buna razılaşır Şah Abbas. Yəni bu istəyirdi ki, bunun ərazisindən keçib geçsin, Rusiyanın ərazisində o Terek qalalarını uçursun. Həmin vaxtda Rusiya deyəcək ki, Osmanlının burada nə işi var? Deməli, Səfəvilərlə müttəfiqdir də, bu onun ərazisindən keçib gəlib mənim qalalarımı uçurdu. O məqsəd. Bura qədər məsələ aydın, amma deyirik bu 2-ci İstanbul sülhü möhkəm sülh deyil idi. 1612-ci ildə imzalanmışdı. Möhkəm sülh deyildi. 4 il çəkir. 4 ildən sonra 1-ci Əhməd yenidən başlayır müharibə eləməyə. Məqsəd də nədir? Deyir ki, Şah Abbas sərhəd bölgələrində yürüş edir, məni narahat edir onun yürüşü. 1616-cı ildə üzr istəyirəm. Yenidən həmin də Səfəvi Osmanlı müharibəsi yenidən başladı. Neyinir? Sərhəd münaqişəsinə görə deyir ki, 1-ci İrəvana, bax bu əraziyə, İrəvana yürüş eləyir, hətta orada Səfəvi ordusu deyilir, mühasirəyə düşür, geri çəkilir. Eyni zamanda 1618-ci ildə Təbrizli, Ərdəbildi bunları belə ələ keçirir, lakin Sərab vilayətində bunların qarşısını kəsirlər 1618-ci ildə. Döyüşür, yəni də həlledici döyüş baş verir. Sınıq körpü döyüşü baş verir. Həmin sınıq körpü döyüşündə deyir Osmanlı qoşunu da məğlub olur, eyni zamanda Krım xanının da qoşunu məğlub olur və geri çəkilirlər. Həmin vaxtda kim çıxmışdı hakimiyyət orada? 1618-1622-ci illərdə 2-ci Osmanlı hakimiyyəti idi də. Yeni taxta çıxan 2-ci Osmanlı, bəli, Mərəd sülhünü bağlayır 1618-ci ildə. Yaxşı, gəlin görək Mərəd sülhünün şərtləri nə idi?
Heç nə. Biz keçdik axı sizlə Amasya sülhü. Deyirdim özüm bunu yadınızda saxlayın, bizə lazım olacaq gələcəkdə. 1555-ci ildə imzalanmış Amasya sülhü şərtlərini təsdiq edir. Da belə deməyək, İkinci İstanbul sülhünün şərtlərini təsdiq eləyir. Bu ikinci İstanbul sülhü də Amasya sülhünün şərtlərini təsdiq eləyirdi. Ona görə deyirik ki, Amasya sülhünün şərtləri təsdiq olundu. Həmin o Mərəd sülhü nəticəsində. Aha, indi gəlin danışaq Hörmüzün azad olunması haqqında. Deyir ya, nə baş vermişdi? Axı İspan kralı demişdi ki, mən sənə kömək edəcəm oranı azad eləməyə, lakin eləmir onu. 1621-ci ildə əbədi dostluq haqqında müqavilə bağlanır. Kimlə bağlanır bu? Səfəvilərlə İngiltərə arasında. Hətta biz deyirik 1622-ci ildə İngilis donanmasının köməyi ilə Hörmüz azad olundu. Kimdən? Portuqaliyalılardan. Bu demək deyil, İngilislər bizim qara qaşımıza, qara gözümüzə vurulmuşdu. Sadəcə olaraq müstəmləkələri ələ keçirmək uğrunda Portuqaliya ilə İngiltərə arasında mübarizə gedirdi. Bir növ Portuqaliyanın nüfuzuna xələl gətirməkdən ötürü bizə kömək eləmişdi. Öz maraqları var idi İngiltərənin. Yoxsa bizə nə bilim dostumuz və yaxud da nəsə bir şey deyil idi. Aha. Deyirik ki, Səfəvi-Osmanlı müharibəsi 1622-1639-cu illərdə də baş verir. Amma burada artıq proses başqa idi. Çünki həmişə onlar bizə hücum edirdi. Bu dəfə biz onlara hücum elədik. Şah Abbas onlara hücum edir. Niyə? Baxır ki, Osmanlı sarayında daxili çəkişmələr var. İkinci Osman da bunun dostuydu, o da öldürülübdür. Eyni zamanda Bağdadı idarə edən Osmanlı hakimi Səfəvilərə kömək istəmişdi. Müraciət eləmişdi ki, gəlin buranı ələ keçirin. 1622-1623-cü illərdə nə baş verdi? Şah Abbas deyirik Bağdaddır, Kərbaladır, Nəcəfdir, Kərkükdür, Mosuldur. Bütün İraqı ələ keçirir. Bəli, amma bu uğurları davam elətdirə bilmir bunun nəvəsi Şah Səfi var idi. Çünki 1629-cu ildə biz bildikdə Şah Abbas vəfat edir, onun yerinə nəvəsi Şah Səfi gəlir. 1629-dan 1642-ci ilə qədər. Onun uğurlarını davam elətdirə bilmir. 1629-cu ildə nə baş verdi? Deyir ki, 4-cü Murad hücum edir də bura. Düzdür ki, üstünlük qazana bilmir, lakin 1638-ci ildə Bağdadı ələ keçirir. Və 1639-cu ildə nə baş verdi? Qəsri Şirin sülh müqaviləsi bağlanır. Bəli. Qəsri Şirinlə birlikdə Kirmanşah ərazisində yerləşən bir ərazi. Qəsri Şirin sülhünün şərtləri nə idi? Heç nə. Burada da yenə həmin o Amasya sülhünün şərtləri bərpa olundu. Azərbaycanla Şərqi Gürcüstan qalır bizə, Qərbi Gürcüstanla da Ərəb İraqı qalır kimə? Osmanlıya. Eyni zamanda İrəvan da tutmuşduq İrəvanı Osmanlı. İrəvanı da Səfəvilərə qaytarıb verirlər. Bundan başqa bir dənə də müddəa var ki, Səfəvilər təminat verirlər ki, Qarsdır, Vandır, Axasıqdır, bunlara hücum etməyəcəyik. Bununla da demək olar ki, bunlar bu neçə illərdir davam eləyər. Müharibələr sonlanır bir müddətlikdə, yəni bir də 18-ci əsrdə başlayacaq müharibələri. Bura qədər kifayətdir.